Futbol Press TV Topan rubrikasıyla göstərməyə davam edir. Bu dəfə futbol klublarının qəribə ləqəblərindən danışırıq. Azərbaycanda geniş yayılmasa da, Avropada demək olar ki, hər klubun öz ləqəbi var. Land of Fire reklamı ilə Azərbaycanda da geniş populyarlıq qazanan Atletico Madrid'in qəribə ləqəbi var. İspaniyada vətəndaş müharibəsi zamanı yataq dəstlərində qırmızı və ağ bəzəklərdən istifadə olunurmuş. Klubun da rənglərinin qırmızı və ağ olması səbəbilə rəqib azarkeşlər Atletikolu futbolçulara təzik üçün stadionda yataqçılar qışqırmağa başlayırlar. Lakin bu təzik cəhdi əks effekt verir və Atletico Madrid azarkeşləri də öz komandalarını yataqçılar kimi çağırmağa başlayırlar. Manchester United'in ləqəbini bilməyən yoxdur. Qırmızı şeytanlar ləqəbi az qala klubun adı qədər məşhurdur. İlk dəfə bu ləqəb Manchester'ın rugby komandasının azarkeşləri tərəfindən istifadə olunub. İtaliya və dünya futbolunun sol qalası Livorno'dur. Klubun rəngi də qırmızıdır. Qırmızı sol düşüncənin rəngidir və illərdir klub məhz bu ləqəbi daşıyır. Stadiondan da nə çəkic, nə də oraq əski olur. İtaliya futbolu qəribə ləqəblərlə zəngindir. Ölkənin köklü klublarından biri olan Kievanın ləqəbi uçan eşşəklərdir. Eşşək sözü heç də hər yerdə təhqir kimi istifadə olunmur. Amerikada demokratların simvolu da məhz eşşəkdir. Londonun Chelsea klubu Zadəganlar, aristokratlar və mavilər kimi tanınır. Lakin klubun ilk ləqəbi daha maraqlıdır. Pensionerlər. Bu ləqəb müharibə veteranları üçün fəaliyyət göstərən Chelsea xəstəxanasının adı ilə bağlıdır. İndiyə qədər həmin veteranlara maçlarda 8 bilet ayrılır. Roma klubunun ləqəbi şəhərin əsas simvolu olan qurdla bağlıdır. Şəhərin yaradıcıları Romulus və Romusu bəsləyən bu ana qurd illərdir Romanı təmsil eləyir. Lazio İtaliyada öz ağırlığı olan klublardan biridir. Klubun simvolu qartaldır və azarkeşlər öz komandalarını məhz qartallar kimi çağırırlar. Qarşılaşmadan əvvəl öyrədilmiş qartal stadionda dövrə vurur və daha sonra loqanın üzərində oturaraq simvolu tamamlayır. Juventus da ləqəbləri ilə məşhurdur. Turin təmsilçisinin ən məşhur ləqəbi isə yaşlı qadınlardır. Azarkeşlər isə bundan qəti narahat deyillər. Onlar bunu klubun İtaliya futbolunun anası olması ilə əsaslandırırlar. İtaliyada eşşək ləqəbli ən məşhur klub isə Napoli'dir. Bu ləqəb Napoli'nin maskotundan irəli gəlir. Hollandiyanın Dordrecht klubu isə Qoyunbaşlar adlanır. Klub azarkeşləri bundan qətiyyən narahat deyillər. Heç rəhbərlik də, hətta loqada da Qoyunbaşı təsvir olunub.